Koronavirusun paiz gəşələrində aktivləşəcəyi ilə əlaqədar proqnozlar öz təsdiqini tapdı. Təkcə ötən gün Azərbaycanda 3705 nəfər COVID-19-a yolxub. 32 nəfər isə bu virusdan dünyasını dəyişib. Bu rəqəmlər ölkədə növbəti antrekordun göstəricisidir. Əgər bir neçə ay bundan əvvəl, yəni yayda gün ərzində ölüm halı 9 idisə, hazırda bu sayı 30-dan artıqdır və son 9 ay ərzində ölkəmizdə 1256 nəfər COVID-19-un qurbanı olub. Həkimlər isə ölüm sayının artacağını istisna etmir. Hazırda yoluxma halları həndəsə silsilə ilə artdığından ölüm hallarının da yaxın günlərdə artacağı gözlənir. Bu virusa yoluxmanın əsas səbəbi kimi isə maskalardan düzgün istifadə edilmədiyi göstərilir. İnsanların karantin qaydalarına riayət etməməsi, məsafənin gözlənilməməsi, ictimai yerlərdə, supermarketlərdə, ə, digər yerlərdə ə, heç bir qayda-qanuna riayət etməməsi, məsafə qeyd etdiyim kimi məsafənin gözlənilməməsi, maskadan düzgün istifadə edilməməsi və ya bəzi hallarda tamamilə maskadan istifadə edilməməsi, maskanın kən altında saxlanılması, maskanın dəyişdirilməməsi. Bir maskadan aylarla hətta bəzi insanlar istifadə edir. Bu da yoluxmaya səbəb olur. Və son vaxtları bilirsiniz ki, vəziyyətlə əlaqədar, müəyyən vəziyyətlə əlaqədar olaraq insanların yas mərasimlərində is iştirak etməsi, dəfn mərasimlərində iştirak etməsi, toplam olaraq yığılması və bu zamanda biz hamımız ekranlardan onda tam aidən görürük ki, insanlar maskadan istifadə eləmir. Çox yaxın dururlar bir-birlərinə. Yəni heç bir qanun qaydaya riayət etmirlər. Yoluxma halını artıran amillərdən biri də virusa yoluxanlara vaxtında düzgün diaqnozun qoyulmamasıdır. Çünki bir çox insan yoluxduğu halda bunun sadə soyuqdəymə olduğunu əsas gətirərək özünü təcrid etmir ki, nəticədə ətrafında olan insanlar da yoluxur. Sanit qaydalarına ciddi riayət etmək lazımdır. Hər hansı bir kəs özündə xəstəlik hiss eləyirsə öz başına istədiyi kimi kiminsə məsləhəti ilə müalicə almamalıdır. Bəzi hallarda bir neçə müddət ələ bilirlər, adi bir soyuqdəymə kimi həkimə müraciət etmirlər və xəstəliyin ağırlaşmasına səbəb olur, ölüm hallarının artmağına səbəb olur və eyni zamanda bu xəstəliyin yayılmasına səbəb olur. İctimai nəqliyyatlarda günün müxtəlif saatlarında sıxlığın müşahidə edilməsi, maskalardan düzgün istifadə olunmaması və sosial məsafənin qorunmasına ciddi çətinliklər yaradır. Bəs bu hallarda vətəndaş lar nə etməlidir və özünü koronavirusdan necə qormalıdır? Ər avtobusda nəqliyyatda çoxlu insan varsa, gözləməlidirlər, digər gələn növbəti ə, marşrutdan istifadə eləsinlər. Və nəqliyyatdan əgər məcburiyyət qarşısında qalıb tələssirsə, həmin nəqliyyata oturursa, o yenə də çalışmalıdır ki, maskanı düzgün, maskadan istifadə eləsin ki, özünə yoluxdurmasın. Bəli, kifayət qədər nəqliyyat var, lakin insanlar ondan düzgün istifadə etməlidirlər. Nəqliyyat vasitələrində əllərin dezinfeksiyası üçün e, xüsusi məhlullar var, spirt tərkibli məhlullar. Hər bir kəs də ondan düzgün istifadə, yəni marşruta qalxanda da ondan istifadə etməlidir, düşəndə də istifadə etməlidir ki, e, özünü qoruya bilsin, müəyyən qədər özünü. Çünki tutacaqlardan tutur və və ya özü əgər yoluxmuşsa, hər dəsə əli çirklənibsə, yenə o e, tutacaqdan tutaraq digərinin əgər özü xəstədirsə digərinin yoluxmasına səbəb ola bilər. Xatırladaq ki, artıq bir çox dünya dövlətlərində COVID-19-un ikinci dalğası başlayıb və gündəlik yoluxma və ölüm halları minlərlə artdı. Artıq sərt karantin rejiminin tətbiqinə başlanılıb. Mütəxəssislər bir daha xəbərdarlıq edir ki, virustan qorunmaq üçün üç əsas vəsadə qaydalara: düzgün formada tibbi maskadan istifadə etməyə, sosial məsafəni qorumağa və mütəmadi olaraq dezinfeksiya maddələrindən istifadə etməyə əməl edilsin. Qeyd olunan bu sadə qaydalara əməl etməklə öncə özümüzü sonra isə cəmiyyətimizi qorumuş olacağıq